Mən məlumatı təsdiqləyirəm və bunu yoxlamağa çıxdıracağam. Xeyr. Başqa nə şey olmur. Rusiyada Azərbaycanlıların toyu yarıda kəsilib. Sankt-Peterburqda baş tutan toyə qəfildən Rusiya güc strukturlarının nümayəndələri baskın edib. Onlar məclisdə bəzi şəxslərlə pağla axtarış əməliyyat işləri həyata keçiriblər. Axtarış əməliyyat tədbirləri nəticəsində sənədlərində problem olan 5 nəfər saxlanılıb. Onların ölkəmizə deport ediləcəyi bildirilir. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Naftçivan Muxtar Respublikasının Sədərək rayonu, Sədərək kəndi ərazisində minik avtomobilində yanğın baş verməsi barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən verilən xəbərə görə, məlumatla əlaqədar Naftçivan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyi Sədərək rayon Dövlət Yanğından Mühafizə hissəsinin qüvvələri dərhal hadisə yerinə cəlb olunub. Yanğın söndürənlərin operativ müdaxiləsi sayəsində Volga markalı minik avtomobilinin mühərrik mühərrik bölməsində baş vermiş yanğın qısa müddətdə söndürülərək avtomobilin digər hissələrinə keçməsinə imkan verilməyib. Yanğın nəticəsində avtomobilin mühərrik bölməsində bəzi detallar və sürücü panelinin bir qismi yanıb. Avtomobilin qalan hissəsi yanğından mühafizə olunub.